Azərbaycan ordusunun artilleriya zərbələri nəticəsində Tərtər rayonunun Həsənqaya yaşayış məntəqəsi yaxınlığında yerləşən Ermənistan Silahlı Qüvvələrinin 5-ci motoatıcı alayının 1-ci taburu və Talış istiqamətində yerləşən 6-cı motoatıcı alayının 1-ci taburunun mövqələri dağıdılıb. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilir ki, ağır itkilərə məruz qalan düşmən ölən və yaralıların evakuasiyasını təşkil etmək üçün nəqliyyat vasitələrini tapmaqda çətinlik çəkir.